Memmedzade Cahan'ın olduğu en silahlı hərbi hissə arxa cəbhədə idi. Cahan ön cəbhəyə könüllü olaraq yollanmışdı. 26. 10. ay 2020-ci il tarixində müharibəyə yollanmış Cahan 40 gün sonra Şuşa uğrunda gedən əlbəyaxı döyüşlərdə xüsusi təyinatlı qüvvələrlə çiyin-çiyinə vuruşmuşdu. Yoldaşlarının dediklərinə görə düşmən tərəfindən şəxsi heyətin üzərinə göndərilən tankı məhv etmək istəyərkən uzaq məsafədən snayperlə vurulmuşdu. Cahan 2016-cı ildə aprel döyüşlərində də könüllü olaraq vuruşmuşdu. Bir nöqtəni qeyd edeyim ki, Cahan evin tək oğlu idi və nişanlı idi. Bəyli otağa qırmızı tabutu gəldi. Bayrağa bükülmüş şərəf, ləyaqət təcəssümü olan tabutu gəldi. Allah bütün şəhidlərimizə rəhmət eləsin.